Azərbaycan iri beynəlxalq tədbirlərin keçirilməsi üzrə zəngin təcrübəyə malik ölkədir. 1-ci Avropa oyunları, Formula 1, İslam həmrəyliyi oyunları və digər beynəlxalq forumlar və konferanslar ən yüksək səviyyədə təşkil olunur. Azərbaycanda müasir stadionlar, rahat otellər və maraqlı görməli məkanlar var. Ölkəmizdə dəfələrlə olan xalqımızın qonaqpərvərliyindən, səmimiyyətindən danışan Rusiyanın bir qrup siyasətçisi deyir ki, bugün Bakı Olimpiya stadionunda keçiriləcək UEFA Avropa Liqasının final maçı Avropalı turistlərə yeni maraqlı ölkəni kəşf etməyə imkan verəcək. Mən təşkilatçılara həm də Azərbaycana arz edərdim ki, tez bir zamanda belə bir final oyunda iştirak edəcək komandalardan biri Azərbaycan komandası olsun. Mən özüm futbolu çox böyük həvəslə və maraqla izləyirəm. Sadəcə futboldan və oyundan zövq almaq lazımdır. İnanıram ki, bu gün bizi çox maraqlı futbol gözləyir. Vaxt var idi Azərbaycan bu kimi miqyaslı tədbirlərin keçirilməsi üçün bir çox seçimlərdə iştirak edirdi. Lakin indi beynəlxalq aləmdə Azərbaycanın imici o qədər yüksək ki, hər bir nüfuzlu yarışın təşkilatçıları oyunların Azərbaycanda keçirilməsinə can atır. Çünki bilirlər ki, Azərbaycanda hər şey ən yüksək formada təşkil olunacaq. Ayrıca bu, həm də Azərbaycanın bütün dünyada apardığı uğurlu diplomatiya nümunəsidir. Mən çalışıram ki, Azərbaycanda keçirilən bütün mötəbər idman yarışlarında orada olum, canlı izləyə bilim. Çünki Azərbaycan kimi təşkilatçılığı heç kəs edə bilmir. Azərbaycan özünün yüksək təşkilatçılığıyla yeni standartlar müəyyənləşdirir. Bunu biz həm Avropa oyunları zamanı, həm Formula 1 zamanında gördük və şahid olduq. Bir sözlə, Azərbaycan ev sahibliyi keçirilən hər bir tədbir etalona çevrilir və bütün dünya Azərbaycan kimi olmağa çalışır. До которого другим тянуться и тянуться государством. Спорт это то, что примиряет бір-бірімізге яқын еден бір васиттер. Арзу етерім ки Азербайджанда кечирилген бу финал ойуну ен яхшыларынан болсун. Азербайджан мөтебер тәдбирләре уңышлы тәшкил ителсин. Истәрдем ки финал ойуну өзүнүн эмоциясын тамашачылары өтүсүн ве азеркешләр разы калсыннар. Rusiyanın NTV televiziyasının baş prodüseri Timur Weinstein'in de fikrincə, Azərbaycanda keçirilən bütün iri miqyaslı tədbirlər özünün möhtəşəm təşkilatçılığı ilə hər zaman seçilib. Avropa Liqasının finalı isə bir daha Azərbaycanın yüksək nüfuzunu göstərməklə yanaşı, həm də ölkənin turizm potensialını artıran, çoxdan gözlənilən bir hadisədir. Mən əminəm ki, Avropa Liqasının final oyunu möhtəşəm keçirəcək. Çünki Azərbaycanda bunu keçirmək üçün hər bir şərait var. Gözəl və yeni stadion, insanların rahat istirahatı üçün müxtəlif yerlər, gəzməkləri üçün tarixi məkanlar. Bir sözlə, Azərbaycan bu kimi iri miqyaslı tədbirlərin keçirilməsinə artıq çoxdan adət edib. Əminəm ki, Azərbaycana gələn hər bir kəs bu idman bayramından böyük zövq alacaq. Baxmayaraq ki, final öncəsi Azərbaycana qarşı bir çox neqativ, yalan, iftira və qarayaxma kampaniya aparıldı. Lakin Azərbaycan buna heç fikir vermədi və artıq bugün biz Bakıdan gözəl bir final oyunu izləyəcəyik. Və inanıram ki, Bakı elə yüksək təşkilatçılıq nümayiş etdirəcək ki, gələn hər kəs deyəcək ki, Bakı kimi bunu heç kəs edə bilməzdi. Mənə gəlincə isə mən Chelsea-nin qələbəsini gözləyirəm. Azərbaycanda keçirilən böyük beynəlxalq musiqi və idman tədbirlərinə gələn turistlər təkcə Bakıdakı gözəllik və rəngarənglik deyil, həm də təhlükəsizliyi yüksək qiymətləndirirlər. Bugün yaşanacaq Avropa Liqasının final oyunundan danışan Rusiyanın əməkdar idman ustası Yana Batırşınanın da fikrincə, Azərbaycanın ev sahibliyi etdiyi bu idman bayramından hələ uzun illər danışılacaq. Şübhə etmirəm ki, təkcə İngiltərəli fanatlar deyil, ümumiyyətlə, bu günlərdə Azərbaycana gələn hər bir turist bir daha Azərbaycanı kəşf etmək üçün yenidən sizin ölkəyə gələcək. Əminəm ki, onlar deyəcəklər ki, bu cür gözəl paytaxtı olan ölkənin regionlarını da gəzmək və görmək lazımdır. İnanıram ki, onlar sizin gözəl mətbəxin inanılmaz dadından doymayacaqlar. Sizin insanların qonaqpərvərliyindən məmnun qalacaqlar. Odur ki, heç bir şübhəm yoxdur ki, təşkilatçılıq baxımından siz yenə də ən gözəl nəticə göstərəcəksiniz. Rusiya Dövlət Akademik Böyük Teatrının solisti, Azərbaycanın xalq artisti tanınmış opera müğənnisi Dinara Əliyeva isə deyir ki, böyük tədbirlər Bakını tədbir turizminin iri mərkəzinə çevirib. Onun fikrincə, bugün keçiriləcək final oyunu Azərbaycanı dünya ictimaiyyətinə tanıtmaq üçün növbəti gözəl vasitədir. Bugün yaşanacaq idman qarşılaşması da inanıram ki, çox möhtəşəm olacaq. Çünki Azərbaycan hər zaman belə nüfuzlu və elmi yarası tədbirləri gözəl təşkil edir. İnanıram ki, final oyunu izləmək üçün Bakıya gələn hər kəs bizim şəhərdən böyük zövq alacaq və turistlər daha sonra da bizim ölkəyə qayıtmaq arzusu ilə yaşayacaqlar. Zakir Musayev, Səfər Səfərov, Azərbaycan Televiziyasının Rusiya Bürosu, Moskva.